Axşamınız xeyir, avqustun 23-ünə cinayət işində xəbər vaxtıdır. Bakıxanov çörək zavodunda iş yoldaşını qətlə yetirməkdə təqsirləndirilən Elşən Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Cavid Hüseynovun sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı Vüsal Mehrəliyev ittiham haqqını elan edib. Təqsirləndirilən şəxs ona edilən ittiham üzrə özünü qismən təqsirli bilib. Daha sonra ifadə verən Elşən Məmmədov mərhumu qətlə yetirmək fikrində olmadığını bildirib. Mən onun yanına içkili vəziyyətdə getməmişəm. Biz əvvəldən içki içmişik. Mənə dedi ki, gedək bir butulqada içək. Mən imtina etdim. Lakin o mənə dedi ki, sən ətağa gəl bir butulqada içək. Mən də dedim ki, ətağa kimdir? Mən onu tanımıram. Dedi ki, ətağa sənin atandan yaxşı kişidir. Dedim ki, ayıb deyilmi? Rəhmətlik atamı söyürsən. O isə sizin nəsildə düzəməlli kişi yoxdur, dedi. Bu da mənə çox təsir etdi. Bıçağı evdən götürüb bu cinayəti törətdim. Hadisəni törədib qaçmamışam. Özüm polisə təslim olmuşam. Ona bir bıçaq zərbəsi vurduğumu xatırlayıram. Hadisənin şokunu yaşamışam. Mübahisəmiz zamanı heç kim yox idi. Mən onu vurub evə gedəndən sonra cəmaat gəlib, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Zərər çəkmiş şəxsin hüquqi varisi Tahir Salamzadə isə təqsirlənən şəxsin yanlış ifadə verdiyini deyib. Məhkəmənin növbəti iclası sentyabrın 6-sına təyin edilib. Qeyd edək ki, hadisə bu ilin aprelində paytaxtın Sabunçu rayonunda qeydə alınıb. Belə ki, Bakıxanov qəsəbəsində 1990-cı il təvəllüdlü Etibar Salamzadə işlədiyi Bakıxanov çörək zavodunda iş yoldaşı Elşən adlı şəxslə mübahisə edib. Daha sonra hər iki tərəf zavoddan çıxaraq küçədə əlbəyə dava ediblər. Elşən Məmmədov Etibar Salamzadəyə bıçaq zərbələri indirib. Yaralı Etibar Salamzadə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Elşən Məmmədov hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb, ona qarşı Cinayət Məcəlləsinin 120.2.2 xulqanlıq niyyəti ilə qəsdən adam öldürmə maddəsi ilə ittiham irəli sürülüb. Bakıda qardaşını bıçaqlamaqda təqsirləndirilən Murad Nağızadənin cinayət işi üzrə məhkəmə istintaqı yekunlaşıb. Bu barədə qərar Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Elnur Nuriyevin sədrliyi ilə keçirilən prosesdə elan edilib. Daha sonra dövlət ittihamçısı Tural Yaqubov ittiham nitqi ilə çıxış edərək məhkəmədən təqsirləndirilən şəxsin 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini, ona Cinayət Məcəlləsinin 70-ci maddəsinin tətbiq edilməklə 3 il sınaq müddəti tətbiq edilməklə cəzanın şərti hesab edilməsi barədə qərar qəbul edilməsini istəyib. Daha sonra vəkil müdafiəyə çıxış etdikdən sonra təqsirləndirilən şəxs son söz deyib. Məhkəmə müşavirədən qayıtdıqdan sonra hökmü elan edib. Hökmə əsasən Murad Nağızadə 3 il müddətinə azadlıqdan məhrum edilib, ona Cinayət Məcəlləsinin 70-ci maddəsi tətbiq edilməklə 1 il müddətinə sınaq təyin edilməklə şərti cəza təyin olunub. Qeyd edir ki, hadisə bu ilin aprelində paytaxtın Sabunçu rayonu ərazisində qeydə alınıb. 2002-ci il təvəllüdlü Nağızadə Murad Faiqoğlu aralarında baş vermiş mübahisə zamanı qardaşı 2003-cü il təvəllüdlü Nağızadə Fuad Faiqoğlunu bıçaqlayıb, Murad Nağızadə polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 120.1, 126.1 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham irəli sürülüb. Barəsində polis nəzarəti altına vermə qətimkan tədbiri seçilib. Təqsirləndirilən şəxs Murad Nağızadə vətən müharibəsinin iştirakçısı olub. O, Ağdamın işğalından azad olunmasına görə medalı ilə təltif olunub. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Xaçmaz rayon şöbəsinin rüşvət almaqda ittiham olunan sabiq rəisi Rəhim Ağayevin cinayət işi üzrə məhkəmə istintaqı başa çatıb. Bakı Hərbi Məhkəməsində keçirilən iclasda prokuror ittiham nitqi ilə çıxış edib. Prokuror Ağayevin verilmiş ittihamla təqsirli bilinməsini, cəzasını ciddi rejimli cəza seçmə müəssisəsində çəkməsi şərti ilə 9 il 6 ay azadlıqdan məhrum edilməsini tələb edib. Hakim Rafiq Abbasov vəkilə müdafiə çıxışına hazırlaşması məqsədi ilə avqustun 27-sinə kimi vaxt verib. Qeyd edir ki, Ağayev baş prokuror
yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsi tərəfindən həbs edilib, ona qarşı Cinayət Məcəlləsinin 311.3.3 təkrar küllü miqdarda rüşvət alma, 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə maddələri ilə ittiham irəli sürülüb, barəsində həbs qətimkan tədbiri seçilib. İmişlidə 21 yaşlı gəncin ağacdan asılmış meyidi tapılıb, hadisə İmişli rayonunun Sərxanlı kəndində qeydə alınıb. Avqustun 3-dən etibarən itkin düşmüş Sərxanlı kənd sakini 2003-cü il təvəllüdlü Elməddin Heybət oğlu Quluzadənin cəsədi 2 gün sonra kəndin bir hissəsindəki əncir ağacındakı qonşu tərəfindən aşkar edilib. Elməddinin yaxınları onun borc məsələsi 70 manat olmaqla şəxsi ədavət səbəbindən qətlə yetirildiyini iddia edirlər. Onlar xüsusi ilə bir həkimlə Elməddinin arasında yaranmış gərginliyi qeyd edirlər. Elməddin onun ailəsinə göndərilən təhdidlərdən sonra həyatını itirib. Ailə üzvlərinin meyidin vəziyyətini də qətl ehtimalını gücləndirdiyini vurğulayırlar. Xüsusi ilə ayaqlarının vəziyyəti və bədənindəki zədələri əsas gətirirlər. Şübhəli bilinən şəxslər ailələr arasında əvvəllər də bir neçə dəfə müqavimləşirlər yarandığı bildirilir. Lakin şübhəlilərlə əlaqə saxlamaq cəhdləri nəticəsiz qalıb. Elməddinin ailəsi onun qohumunun ölümünü intihar yox, qətl olduğunu inanır və hadisənin ədalətli araşdırılmasını tələb edirlər. Ağsurayın polis şöbəsinin əməkdaşları həyata keçirdikləri tədbirlərlə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 54 yaşlı Təranə Məmmədova saxlanılıb. Ondan 3 kilogram 500 qram marixuana və heroin aşkar edilib. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə Məmmədova barəsində həbs qətimkan tədbiri seçilib, araşdırmalar davam etdirilir. Sumqayıtda 40 yaşlı kişi naməlum şəxs tərəfindən bıçaqlanıb, hadisə 12-ci mikrorayonda keçmiş məcburi köçkünlərin yaşadığı şəhərcikdə qeyd alınıb. Sumqayıt şəhər sakini 1984-cü il təvəllüdü Xiyaliyev Xəyal Əlioğlu münaqişə zəminində naməlum şəxs tərəfindən bıçaqlanıb. Fakt araşdırılır.